Salam dəyərli izləyicilər, vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir 3 otaqlı, tam təmirli, qiyməti ucuz həyət evi çəkib təqdim eləməyə gəlmişik. Hal-hazırda evimizin həyətindəyik, bura evimizin həyətidir. Evimiz kürsülü evdir, yerdən 4 daş hündürdür, inşa olunub. Şəhərə gedən marşrut evimizin yaxınlığından keçir. Hal-hazırda evimizin dəhlizindəyik, bura evimizin dəhlizidir. Burada solda yerləşir mətbəximiz, belə bir mətbəximiz var. Çox səliqəli evdir. Qiyməti də indi deyəcəm isə, qiymət normal qiymətdir. Yəni, biz otaq üçün bu qiymətdə yəni demək olar ki, Xırdalanda ev yoxdur. Bu evimizin otaqlarından biridir. Bütün ev tam təmir olunub. Bu evimizin sanitar qovşağıdır. Burada yerləşir evimizin ikinci yataq otağı. Bütün otaqlar kombi xətti çəkilib. Yeri laminatdır, gördüyünüz kimi divarlarla bahalı aboy vurulub. Qiymət, starter qiymət 37.500 manatdır, real müştəriyə təbii ki, indirim olunacaq. Qiymət üç otaq üçün, demək olar ki, ucuzdur. Belə evlər var. 42.000-ə, 43.000-ə həmişə çıxır satışa. Yəni, ev yəhsinə təzir pul lazım olduğundan evin qiymətini endirməliyik. Burada evimizin qonaq otağıdır. Qiyməti də dedin, qaz su işlığı var, dayanacağa yaxındır. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdığınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.